Əziz izləyicilər, xoş gördük hər birinizi. Biz hal-hazırda Mingəçevir şəhərində Şəfa bağ masivindəyik. Şəhər cəmaatının dili ilə desək, ERT Bağlar masividir. Rezin zavod arxasında Bağlar masivində. Deməli, fikir verirsiniz, yolu asfalt olan 2 sot boş torpaq sahəsi təcili olaraq satılır. Ucuz torpaq axtaranlar diqqətlə baxsın bu videoya, əziz izləyicilər. Torpağın bir başı buradır, digər başı bax gördüyünüz o evə qədərdir. Eni 11 metrdir. 2 sot boş torpaq sahəsi təcili olaraq satılır. Torpağın qarşısı asfaltdır. Qazı suyu, işığı, hər bir şeyi evin qarşısındadır. Torpağın çıxarışı var, texpasportu var, qanuni, hər bir sənədləri qaydasındadır. İnterneti, işıqlandırma sistemi, hər bir şey var ərazidə. Ərazi hündürdür deyənə yağış sel buranı tutmur. 21 nömrəli marşrutuna 150-200 metr məsafəsi var maksimumda, yəni 150 metr maksimumdur. Marşruta da yaxın 2 sot boş torpaq sahəsi təcil olaraq satılır. Əziz izləyicilər, qiymət çox münasibdir. Torpağın eni 11-dir. Qeyd nəzərə alarsınız ki, ev tikmək üçün də ideal indi məncə normaldır. 2 sot da istəyən olsa əlaqə nömrəmiz görsənir. Ətraflı məlumat üçün zəng eləyə bilərsiniz. Diqqətiniz üçün.